Salam əziz dostlar, deməli bir gün biz keçid akordlarından biraz danışacağıq. Məsələn, La minordan və yaxud La majordan Re minora hansı keçid akordları var? Deyək ki, La minor götürürük. Bu şəkildə. Re minora keçmək üçün bu perikoddan istifadə edirik. Birinci sadə versiyaları izah edəcəm, sonra biraz daha geniş formasını izah edəcəm. Akordla keçə bilirik. Artıq gördüyünüz kimi re minordayıq. Məsələn, ikinci bir akord olaraq hansı akordu götürə bilərik? Re minora bu formada keçə bilərik. Başqa bir şəkildə hansı akordu götürə bilərik? Bas La, Sol Major. Başqa hansı formada keçə bilərik? Bu formada keçə bilərik, Re minora. Başqa hansı formada keçə bilərik, La'dan Re'ye? Deməli, bu La minordan Re minora keçid idi. Yəni, bunu siz La bayatçırazda da, La şurda da, hətta La çağırgaqda da istifadə edə bilərsiniz, dostlar. Hətta, məsələn, Mi seygahın La hissəsinə keçən yerdə də istifadə edə bilərsiniz. Sonra, məsələn, bir başqası da izah edəcəm bir başqa bir forma. Məsələn, Do majordan Fa majora keçmək üçün hansı akordlardan istifadə etmək olar? Bu bildiyimiz sadə Do major. Bu bir forma. Bu iki forma. Daha geniş formada necə götürmək olar? Məsələn, bir başqa forma götürə bilərik, məsəl üçün. Sonra dostlar, məsəl üçün, deyək La bayatçırazdayıq. La bayatçırazda deyək ki, La'dan Fa'ya keçid akordları var. Məsəl üçün, La'dan Fa'ya keçəndə hansı akordları verib keçmək olar? La'dayıq. Deməli, La'dan Fa'ya keçmək üçün, məsəl üçün, La bayatçırazda Fa diyezdən istifadə edirik. Fa diyez verib Fa'ya keçdik. Baxın, bir daha göstərirəm. Başqa bir akord göstərəcəm sizlər üçün, dostlar. La'dan Fa'ya keçmək üçün. Başqa bir forma göstərəcəm, dostlar, sizə La'dan Fa'ya keçmək üçün ancaq Çerez Do. Yəni, bu dəfə Fa diyezdən keçməyəcəyik Fa'ya, bu dəfə Bas Do'dan istifadə edəyik Fa'ya keçəcəyik. Baxın. Bu şəkildə. Dostlar, hansı keçidləri istəyirsinizsə, inşallah mən çalışacağım ki, zamanla yavaş-yavaş bu keçid akordlarını videolarını hazırlayıb sizlər üçün müəyyən məlumatları verim. Zəhmət olmasa like etməyi unutmayın. Şərh bölməsində şərhləri yazmağı unutmayın. Hansı suallarınız varsa dostlar, suallarınızı gözləyirəm. İnşallah məlumat verəcəm mən sizlərə.